İnsanlarda böyle səhv belə düşüncə yaranır ki, karantin rejimi yumşaldılırsa, demək Azərbaycanda COVID infeksiyası azalıb, həddən artıq yox dərəcəsindədir. Biz nə istəsək eləyə bilərik. Amma əksinə, karantin rejiminin yumşaldılması ölkəmizdə bu COVID infeksiyasının stabil olaraq qalmasının nəticəsidir. Yəni, tədbirlər nəticə verib, yayılmanın qarşısı müəyyən mənada alınıbdır. Amma bu bizə əsas vermiş ki, biz rahatlaşaq və adi həyat rejiminə qayıdaq. Yəni, belə xəstələr hələ aşkar olunmaqda davam edir və bu ölkəmizdə təkrar yayılma riski qalmaqdadır. Ona görə də yaxşı olar ki, operativ qərargahın tövsiyələrində biz əməl edək, daha ciddi əməl edək. Da biz karantin rejimində, ciddi karantin rejimində olan kimi yox, yəni orada bizi məcbur edirlər əməl eləməyə. Artıq burada özümüz könüllü sürətdə əməl eləməliyik. Könüllü sürətdə təcrid qaydalarına rəayət eləməliyik. Şəxsi giyena qaydalarımıza rəayət eləməliyik. Yəni insanlarımız bu qaydaları bu dəqiqə hamı əzbər bilir. O bildikləri qaydalara əməl eləsələr, sonraki infeksiyanın qalxıma, yüksəlmə ehtimalı düşər. Və biz bilirik ki, bu COVID-19 indiki infeksiyada respirator tipi bir xəstəlikdir, infeksiyon xəstəlikdir. Havanın düşməsi, yəni istiləşməsi bizə ümid verir ki, müəyyən mənada bu da bizə kömək eləyəcək. Və bizim insanların bu qaydalara əməl eləməsi, o iqlim şərtlərinin meydana çıxması və bizə əsas verir ki, bu may ayı, COVID infeksiyasının sonu olacaqdır. Mən belə hesab edirəm. Ola bilər ki, haradasa iyun ayına qədər müəyyən hadisələr... Dünya alimləri hətta belə bir məlumat bizə ötürdülər ki, iyun ayının 14-də artıq Azərbaycanda bu pandemiya bitəcək. Bu Singapur alimləri riyazi hesablanmaları əsasında verilibdir o məlumatlar. Və siz də gələ insanlarımız da bu münasibəti qiymətləndirsin və çalışsınlar ki, xəstələnməsinlər, yoluxdurmasınlar, başqasını yoluxdurmasınlar. İnfeksiya ölkəmizdən tamam qutarsın. Nazirlər Kabineti nəzdində olan qərargahın tövsiyələrinə əməl olunsun. Maska, bir də maska taxılsın. Sosial təcrid gözlənsin. Baxmayaraq yumşaldılıb. Hətta rayonlarımızda belə bu gözlənilməlidir. Hələlik biz koronavirus infeksiyasından yoluxma ehtimalımız qalır. Hətta rayonda belə gözlənilməlidir. Yəni, insanların bir-birinlə əlaqəsi lazım, uzumsuz əlaqələrdən keçinmək lazımdır. Gigiyena qaydalarına əməl eləməyimiz çox vacib şərtdir. Yəni, bütün bunlara əməl eləyəriksə, yəni bu xəstəliyin yayılmasını müəyyən qədər qarşısını alınmasını öz tövbəmizi verərik və özümüz özümüzə nəzarət eləyərək bunları eləmək lazımdır. Kimsənin yol verməyə ki, kimsə gəlsin, bizə nəzarət eləsin, kimsə bizə irad tutsun ki, sən niyə bunu eləmirsən? Özümüz eləyək.